21 fevral ana dili günüdür. 21 fevral həm də bizim Tolstoy qəzetinin 31 yaşı olur. 21 fevral 92-ci ildə Tolstoy qəzeti çıxıb. Bizim qəzet Tolstoy qəzeti həmin qəzetin davamıdır, davamçısıdır deyim, demək olar. Fərqli adlar olsa, fərqli mövqed olsa, bugün Azərbaycanda tək-tük müstəqil qəzetlərdən biridir ki, öz yolu, öz istiqaməti, öz xətti vardır. 21 fevral Talış dilində nəşr olunan Talışın Sədo qəzetinin 31 yaşı tamam olur. Qəzet 1992-ci ildən bugünəcən fəaliyyətini davam etdirir. Rafiq Cəllilov Talış dilində olan Talışın Sədo qəzetini tək başına öz evində toplayır. Daha sonra isə çapı üçün Bakıya gələn Cəllilov qəzet hazır olduqdan sonra onu Cənub bölgəsində satır. O qəzetin böyük maddi sıxıntılarla ərsəyə gəldiyini deyir. Tolşon Sədo qəzeti Talışdinə yazıb yaradan, təkcə Talışdinə yox, hətta Azərbaycanla yazıb yaradan, istənilən Azərbaycan vətəndaşı üçün açıqdır. Bütün mövzularda yazıları qəbul edirik, yəni tənqidi yazılardan tutmuş, ciddi problemlərin işıqlanmasına can, bütün mövzularda yazıları qəbul edirik. Yalnız bugün bizim, belə deyək də, ana dili ilə bağlı ki danışırıq, Azərbaycanda dövlət başçımız ildə iki dəfə qəzetləri maliyyələşdirir, ancaq çox təəssüf olsun ki, köklü xalqların dilində çıxan qəzetlərə maliyyə ayrılmır. Qəzetimiz fərdi maliyyələşir, çox təəssüf olsun ki, bizim Talış iş adamları da qəzetin maliyyələşməsini elə də maraqlı deyirlər. Çətinlə, amanla, samanla bitər çıxırıq, ayda bir dəvə, iki ayda bir dəvə, ancaq vaxt olub ki, həftəlik çıxmışıq, bütün köklülərdə olmuşuq. Rəsmi rəqəmlərə görə Azərbaycanda 120 min civarında Talış yaşayır. Məni oxurnidun, başda sinə dəkirnidun. Ancaq Talış fəallar deyirlər ki, hökumət bilərəkdən onların sayını az göstərir. Əslində isə sayları dəfələrlə çoxdur. Dili xeyli, mandanim az, be ey köylü, az məzlunum. Cəmal Lələzoyu təxəllüsü ilə şeirlər qələmə alan Cəmal Ağayev Azərbaycanda Talış dilinin məktəblərdə zəif tədris olunmasından şikayət edir. O deyir ki, bu dil dərslik materiallarının olmadığı şəraitdə həftədə bir saat tədris olunur. Uzun illər mütərəqi insanların, Talışların, qabacıl fikirli Talışların, bizim türk qardaşlarımız, Azərbaycan qardaşlarımız dəfələrlə internet şəbəkələrində Azərbaycan dili ilə yanaşı, Talış dilində tədrisinin yaxşılaşması haqqında çox gözəl təkliflər ilə bitirmişlər. Madem biz bu ölkənin vətəndaşıyıq, bu ölkənin varlığı bizim varlığımızdır, biz bu ölkənin inkişafı üçün, dayanması üçün, tərəqqüsü üçün vuruşuruq, əlləşirik, qurbanlar veririk. Bəs nə üçün bizim öz dilimizin inkişafına bu qayğı göstərilmir? Cəbhələrdə ölən Talışların, balaların haqqı yoxmudur öz dilini öyrənsinlər? Nə üçün ingilis dilini biz həftədə 2-3 saat vaxt ayırıb öyrənməyə, xarici ilə öyrənmə vaxt ki, öz ana dilimiz isə 1 saat. 1 saat o dərsliksiz, ixtisas müəllimi olmadan. Dili biz evdə qorumuşuq, məhəllədə qorumuşuq, küçədə qorumuşuq. Belə, müəllimlər gəliblər, bizə dərs deyiblər, müəllimlər çıxandan sonra biz bir-birimizlə Talışca danışmışıq. Yəni, bu bizim dilimiz olub. Özü də ki, haradasa oxudum bir yerdə, Talış gördüm, öz dilində danışır. Elçibəyin dövründə bu hadisələr baş verəndə Elçibəy belə bir fərman verdi ki, bu milli azlıqların dilləri orta məktəblərdə 1-4-cü siniflərdə öyrədilsin. Ondan sonra da bizim dilimiz orta məktəbdə necə öyrədilib, o başqa problemdir. Amma orta məktəbin proqramına cədvələ salındı ki, həftədə 2 saat Talış dili keçilsin. Hər kəs kimi onlar da öz dillərinin yaşamağını istəyirlər. Talış dilində kütləvi informasiya vasitələrinin artmasını və məktəblərdə bu dilin tədrisinin aparılmasını arzulayırlar. Niyə bu xalqın dili bilə-bilə zorla uçuruma aparılır? Əksinə, Talış xalqı Talışın tarixi Azərbaycanın tarixi ilə sıxı sürətlə bağlıdır. Niyə biz xalqımızı
gözüyle odlar gören, mübarizə aparan, min il bu torpaqda yaşayan bir xalqın biz yoxluğuna çalışaq. Ona görə də diqqət eləmək lazımdır, sevmək lazımdır. Çünki bu xalq həmişə sevgiyə, sevgi ilə cavab vermişdir. Biz Azərbaycan burada həmişə qurban getmişik və istəyirik ki, və bizim əlaqədar təşkilatlar səsimizi eşitsin və belə tarixin unikal bir xəzinəsi olan Talış dilini məhv olmağa qoymasınlar.